Təhmət, xaş eləm. Çox xaş eləm. Can, sizin bu qədər təvəzzükarlığınız var. Çox xaş eləm. Sevindim əlim, həqiqətən. Çox xaş eləm. Bütün günü qazılərə, bütün günü şəhid ailələrinə bu qədər diqqət. Allah üstə, çox xaş eləm. Vallahi adam utanır, bu kadar kazıyor, bu kadar. Bir de icra başçısı yoktu ki, sizin gibi bu kadar tevazukanla karşılaşsın. Çok harcayın. Hedi, yakışık, benim gözümüzde, yakışık.